2008-ci il ikinci qrup variantlarının suallarına baxacaq. 26-cı sualda hansı təklif doğru deyil deyə soruşur. Kəsişməyən iki müstəvidən birini kəsən nüsxət digərində kəsir. Kəsişməyən iki müstəvini, məsələn, bu kağıza da bir müstəvi kimi baxa bilərik, buna da bir müstəvi kimi. Əgər bunlar kəsişmirsə, deməli bir-birinə mütləq paralel olmalıdır. Və əgər xətlərdən biri bunu kəsirsə, mütləq bunu da kəsməlidir. Deməli, A variantı doğrudur. B-də müstəvi iki çarpaz düz xəttdən birini kəsirsə, digərini də kəsir. İki çarpaz düz xətt, məsələn, bu bir düz xətt, bu da düz xəttdir. Bunları çarpaz götürsək. Əgər müstəvi bunlardan birini kəsirsə, digərində, məsələn, digərini kəsilməsi üçün mütləq bunlar bir-birinə perpendikulyar olmalıdır. Amma əgər biraz meyl etsə, bu zaman ikisini də kəsir. Onun görə B variantı həmişə doğru olmur. Onun üçün cavab olacaq B variantı. Ədəd silsilənin ən kiçik həddini soruşur. Buradan gördüyünüz kimi bu ədədi silsilənin ən kiçik həddini tapmaq üçün mötərizənin içindəki ifadə həmişə müsbət qiymət alır. Yəni bu n-in qiyməti artdıqca bu ədədi silsiləmizin aldığı qiymət artacaq. Bizdən ən kiçiyini soruşduğu üçün mötərizənin içərisinin ən kiçik qiymətini tapmalıyıq. Burada da n-in yerinə 5 qoyanda və 6 qoyanda kiçik qiymətlər alınır. Məsələn, n-in yerinə 5 qoysaq olacaq 19 üstə gəlinsin. 5 tamında 8 çıxılsın 5-in kvadratı. Bu da 19 üstə gəlinsin 0-onda 8-in kvadratı. Yəni 19 tam 164 edir. Bir də 6 qoyaq yerinə 19 üstə gəlinsin 5-onda 8 çıxılsın 6-nın kvadratı. Bu isə 19 üstə gəlinsin 0-onda mənfi 0-onda 2-nin kvadratı edir. Mənfi 0-onda 2-nin kvadratı 0 tam %4. 19 ilə də 0 tam %4 toplayanda 19 tam %4. Bizdən ən kiçiyi soruşduğu üçün 19 tam %4-ü cavab olaraq götürürük. Yəni B variantı. 28. Bizə trapesiya verib. Bu bucağı alfa, buranın uzunluğu 12. Və iti bucağın tangensi 3 bölünsün 2 verilib. Tangens bildiyimiz kimi qarşı katet bölünsün bitişi katet verir. Qarşı katet, bu tərəfə x desək katetə. Qarşı katet, yəni 12 bölünsün bitişi katet. Bərabərdir 3 bölünsün 2. Buradan x bərabər olur 8-ə. Deməli, bu hissə olacaq 8. Və diagonal yan tərəfə perpendikulyardır. Yəni, bu bucaq 90 dərəcədir. Pifaqor teoreminə görə bu tərəfin uzunluğunu tapsaq. Olacaq 12-nin kvadratı, üstə gəlinsin 8-in kvadratı bərabərdir y-nin kvadratına və y kvadrat da bərabər olur 144, üstə gəlinsin 64-də. Və yaxud belə yazmağa ehtiyac yoxdur bunu. Gördüyümüz kimi bu hissədə düz bucaqlı üç bucaq alınıb. Bu yolları tapmaq olar, lakin buna ehtiyac yoxdur. Düz bucaqlı üç bucaqda düz bucaq təpəsindən çəkilmiş hündürlük, hündürlüyün kvadratı, həmin hündürlüyün hipotenuzdan ayırdığı tərəflərin uzunluqlarının hasilinə bərabərdir. Məsələn, nümunə olaraq, bura 90 dərəcədir və 90 dərəcə təpəsindən hündürlük çəkilib. Əgər bura M, bura N, bura H desək, H kvadrat bərabərdir M-in. Bu düstura aid sual hər il demək olar qəbula düşür. Burada da yazacaq 12-nin kvadratı bərabərdir 8 vurulsun. Bura M desək 8M-ə. 144 bərabərdir 8M. M bərabərdir 18. Yəni buranı 18 tapdıq. 18 ilə də 8-i toplayanda bizə verəcək 26. Bizdən də böyük oturacağın uzunluğunu soruşur. Cavab oldu A variantı. Yirmi dokuzuncu sual. Bizə düz bucaqlı prizma verib əvvəlcə onu çəkək.
və bizdən bu kəsiyin sahəsini soruşur. Gördüyümüz kimi bu kəsiyi də bu bucaq 90 dərəcədir. Yəni bu kateti və bu kateti tapsaq sahəsini tapa bilərik. AB-nin uzunluğunu bizə verib 8. Yəni bu hissənin 8 burada 90 dərəcədir. AA1-i verib 2 kök altında 7. Yəni bu hissəni 2 kök altında 7 verib və AD-nin uzunluğunu 6 kök altında 2 verib. Yəni bu hissəni. Əvvəlcə bu bucaqda 90 dərəcəyə görə bu hipotenuzun uzunluğunu tapa bilərik. Hipotenuzun kvadratı bərabərdir 2 kök 7-nin kvadratı plus 6 kök altında 2-nin kvadratı. Yəni bu hissəyə bir x desək, x-in kvadratı bərabərdir 2 kök altında 7-nin kvadratı 28, 6 kök 2-nin kvadratı isə 72 verir. Deməli x bərabərdir 10-a. Yəni bu hipotenuz oldu 10 sm. Bura 8-dirsə, deməli burada 8 olur. Katetlərin ikisini də tapdıq. S bərabər olacaq 8 vurulsun 10, bölünsün 2. Yəni 40. Cavab oldu C variantı. 30-cu sual. 2 bərabər yalnız bucağın təpə bucaqları bərabərdir. Birinci bucağın yan tərəfi 25, oturacağı 12 olarsa, ikinci üç bucağın oturacağı 15, yan tərəfini tap. Əgər bərabər yanlı üç bucaqdır və təpə bucaqları eynidirsə, deməli bu üç bucaqlar oxşar üç bucaqlardır. Yəni yan tərəflərin nisbəti oturacaqların nisbətinə bərabər olmalıdır. 25 bölünsün. Bizdən yan tərəf soruşur. X bərabərdir 12 bölünsün 15. Buradan da x bərabər olacaq. 3 çərləsək 4, 5. 25 vur 5, 125 bölünsün 4. Bərabərdir 31 tam %25. Cavab oldu Y variantı. 31-ci sual. A 0-dan kiçik olduqda ifadəni sadələşdirin. Əgər cüt qüvvətdirsə, buradan modulda A çıxacaq. A 0-dan kiçikdir, qarşısına mənfi atacaq. Yəni 2 vurulsun mənfi A. Buradan tək qüvvət olduğu üçün modulda çıxmayacaq. Kök altındakı ifadənin özü çıxacaq, yəni müsbət A. Buradan isə yenə cüt qüvvət olduğu üçün modulda A çıxacaq. Yəni modulda A 0-dan kiçik olduğu üçün qarşısına mənfi atacaq. Çıxılsın mənfi A. Bərabərdir mənfi 2 A, üstə gəlinsin A, üstə gəlinsin A. Bu da bizə verəcək 0, yəni Y variantı. 32-ci sual. P2 düz xəttdir, alfa plus betdə 2 qamma olarsa. Buradan gördüyümüz kimi alfa plus betdə plus qamma bizə açıq bucaq, yəni 180 dərəcəni verir. Deməli alfa plus betdə plus qamma bərabərdir 180 dərəcə. Və alfa plus betdanı bizə 2 qamma verir. Bunlar toplayanda 3 qamma bərabərdir 180, qamma bərabərdir 60 dərəcə və bizdən də qammanı soruşur. Cavab oldu D variantı. 33-cü sual. Usta gün ərzində 60 detal, şagird isə 40 detal hazırlamalıdır. Usta planı 105% yerinə yetirib, şagird isə 90%. Usta 60 detal hazırlasa, bu olacaq 100%. Amma usta 105% hazırlayıb. Detalların sayını x deyirik, buradan x tapırıq. Və x bərabər olur 63. Deməli usta 63 detal hazırlayıb. Şagird isə 90% yerinə yetirmişdir. Şagird 40 detal hazırlayarsa bu 100% olar. Amma şagird 90% yerinə yetirib. Bura bir y deyirik. Və y də bərabər olur 36. Deməli şagird də 36 detal hazırlayıb. Və deyək ki, bircə işin neçə faiz yerinə yetirildiyini tapın. Normalda bircə iş görəndə usta 60 detal, şagird isə 40 detal hazırlamalı idi. Yəni, ümumi hazırlanan detal sayısı olacaq 100. Amma usta hazırlayıb 63, şagird isə 36. Hazırlanan detallar ümumi neçə faizdir? Vururuq 100-ə. 100-lər ixtisar getdi. 63-dən də 36-nı toplayan edir 99%. Yəni, C variantı. 34-cü sual. Tərəfləri 8-12 olan paraleloqramın hündürlüklərindən böyüyü 10 sm olarsa kiçiyini tapın. Biz demişdik A vurulsun.
HA paralelogramın sahəsi 4 bərabərdir. B vurulsun HB-yə. Və kiçik tərəfə çəkilən hündürlük böyük. Böyük tərəfə çəkilən hündürlük isə kiçik olur. Şəklini belə vursaq. Gördüyümüz kimi bu tərəf böyük tərəfdir. Böyük tərəfə çəkilən hündürlük daha kiçikdir. Amma kiçik tərəfə çəkilən hündürlük daha böyükdür. Tərəflər 8 və 12-dir və deyir, hündürlüklərindən böyüyü 10 cm-dir. Deməli, 10 cm-i 8-ə vuracaq. 10 vurulsun 8 bərabərdir. 12 vurulsun bizə lazım olan tərəf, yəni x. Və x da bərabər olacaq 6 tam 3-də 2. Yəni A variantı. 35-ci sual. 35-ci sualda düz bucağı, düz bucağı verib. Az öncə dediyim düstura gedib çıxır bunun da həll yolu. H kvadrat bərabərdir, emin. Deməli, BS-ni bizə verib 13, DS-ni verib 5, Pifaqor teoreminə görə buranı tapırıq 12 və demişdim 5-in kvadratı bərabər bir saniyə. BS 13, aha 12 olur. Bizdən AS-ni soruşur, yəni buranı X deyirik və demişdim, əgər düz bucaq təpəsindən hündürlük çəkibsə, hündürlüyün kvadratı ayrılan parçaların uzunluqlarının hasilinə bərabər olur. Bura y deyirik. 5-in kvadratı, yəni 25 bərabərdir. 12 vurulsun y. Buradan y bərabər olur. 25 bölünsün 12. Və Pifaqor teoreminə görə x tapırıq. X-in kvadratı bərabər olacaq. 25 üstə gəlsin. 25 bölü 12-nin kvadratı, yəni 625 bölünsün 144. X kvadrat da bərabər olacaq. Ortaq məxrəzi gətiririk. Burada olacaq 25 vurulsun 144. Üstə gəlsin 625. Hər ikisindən sürətdə 25-in mötərizənin xaricini açsaq, 25 vurulsun 144 plus 25, yəni 169 bölünsün 144. Və x də bərabər olur bu ifadənin kök altısına, yəni kök altı 25-dən 5, kök altı 169-dan 13, kök altı 144-dən isə 12 çıxır. Və bu da bizə verəcək 5 tam 12-də 5. Yəni A variantı. İndi baxırıq 36-cı suala. 36-cı sualda bizə 2 kəsir verir və sadələşdirməyimiz deyir. Sol tərəfdə 2 kəsir ortaq məxrəc gətiririk, yəni x minus y vurulsun x plus y. Kəsrin sürətində isə x plus y-nin kvadratı çıxılsın x minus y-nin kvadratı vurulsun. Sol tərəfdəki kəsrimiz də yenə ortaq məxrəc edirik. X minus y vurulsun. Sürəti yenə olduğu kimi qalır. Üstündə mənfi 1 yazırıq. Burada x plus y kvadratını və bunu da kvadrata yüksəlt, hər ikisini kvadrata yüksəltsək, x kvadratlarla y kvadratlar ixtisar gedəcək və geriyə qalacaq. 4x məxrəc olduğu kimi qalır. Vurulsun. Mənfi 1, yəni bu kəsri tərsinə çevirməliyik. Tərsinə çevirdikdə bunun məxrəcini sürətə yazırıq. Sürəti isə məxrəcə. Burada da həmçinin sürətdə hər ikisini kvadrata yüksəldib açsaq, qalacaq 2x kvadrat üstə gəlsin 2y kvadrat. Bunlar ixtisar gedir. Və bunu, bu iki kəsirin hər ikisini 2-yə bölsək, sürətdə qalacaq 2x-i bir məxrəzdə x kvadrat plus, yəni B variantı. İndi 37-ci sual. 0,5 çıxılsın. X bölkünün əvəzinə 0,5x yazırıq. Rahat olsun deyə, kiçik bərabərdir. 4x avqanda 4x üstə gəlsin 4-ü 1,5 avqanda 6. 0,5x-i sağ tərəfə atırıq. Sağ tərəfdə olur 4,5x. Müsbət 6-nı sol tərəfə atırıq. Sol tərəf olur 5,5. Mənfi 5,5. Aha, düzdür. Və hər tərəfi 0,5-ə ixtisar eləsək 9x böyük bərabərdir. Mənfi 11 olur və x də böyük bərabər olur. Mənfi 11 bölünsün 9-dan.
mənfi 11 bölünsün 9 da təxminən mənfi 1 tam onda 2 falan verir. Və bizdən ən kiçik tam əlini soruşur. Mənfi 1-dən daha kiçik olmalıdır. Yəni mənfi 2. Cavab A variant. Daha doğrusu mənfi 1 ədəd oxunda mənfi 1 onda 2 belə olur. Sonra mənfi 1. Sonra isə 0. Bizdən ən kiçiyini soruşduğu üçün mənfi 1 götürürük. Yəni cavab olacaq Y variant. 38-ci sual. Deyir, integralını tapıb yerinə 1 qoymalıyıq. 2x-in əvəzinə x kvadrat yazırıq, çünki x kvadratın törəməsi bizə 2x verəcək. Mənfi 5-in əvəzinə isə mənfi 5x, çünki mənfi 5x-in törəməsi də bizə mənfi 5 verir. Üstə gəlsin isə. Və deyir, x-in yerinə 0 qoyanda ifadənin qiyməti 3-ə bərabərdir. X-in yerinə 0 qoysaq, bura gedir, bura gedir. Deməli, s bərabərdir 3-ə. Və ibtidai funksiyamız belə olur. X kvadrat çıx 5x, üstə gəlinsin 3. Və x-in yerinə 1 qoyub həll etməyimiz deyir. F 1 bərabərdir. 1 çıxılsın 5, üstə gəlsin 3 və mənfi 1-ə bərabər olur. D variant. 39-cu sual. 1 üstə gəlsin tangens x vurulsun kosinus x bərabər 0 tənliyini həll edin. 1 üstə gəl tangens x-in əvəzinə sinus x böl kosinus x yazsa gəl. Vurulsun kosinus x bərabər 0. Buradan gördüyümüz kimi vurma cəhəti vuruqları ayrı-ayrı 0-ə bərabər eləmək lazımdır, amma kosinus x-ə 0-ə bərabər edə bilmərik. Çünki tangensin məxrəci kosinusdur və məxrəc heç vaxt 0 ola bilməz. Sağ tərəf 0 olmadığı üçün sol tərəf 0-ə bərabər edir. Yəni bir üstə gəlsin. Tangens x bərabər 0, tangens x bərabər mənfi 1, x də bərabər olur. Mənfi pi bölünsün 4, üstə gəlsin pi k. Yəni, cavab oldu A variant. 40-cı suala baxırıq. 40-cı sualda qiymətlər oblasını soruşur. 3 sinus x kosinus x-in əvəzinə 6 sinus x kosinus x bölünsün 2 yaza bilərik. Yenə eyni nəticəni verəcək bizə. Çıxılsın 2-də 1. 6-nı 3 vurulsun 2 kimi ayırsaq. 2 sinus x kosinus x bizə sinus 2x verəcək. 3 də əvvəldə olduğu kimi qalır. Bölünsün 2, çıxılsın 2-də 1. Və bizdən bu kəsrin qiymətlər oblasını soruşur. Qiymətlər oblasını soruşursa, sinus 2x-in yerinə bir dəfə 0, bir dəfə mənfi 1, bir dəfə müsbət 1 qoyub hesablayırıq. 0 qoyanda, yəni sinus 2x bərabər 0 olduqda, ifadənin qiyməti mənfi 2-də 1-ə bərabərdir. Sinus 2x bərabər 1 olduqda ifadənin qiyməti 2-də 3 çıxılsın 2-də 1, yəni 1-ə bərabərdir. Sinus 2x bərabər mənfi 1 olduqda isə ifadənin qiyməti mənfi 2-ə bərabərdir. Və gördüyümüz kimi ən kiçik qiyməti mənfi 2, ən böyük 1. Deməli, aldığı qiymətlər bu aralığa daxil olacaq, yəni D variant. 41-ci sual. 10 üstü x plus 1. Böyük bərabərdir. 0-dan 1000-də 1-ə. 0-dan 1000-də 1-ə 10 üstü mənfi 3 kimi yazə bilərik. Gördüyünüz kimi əsaslar eynidir və qüvvətlər müqayisə edirik onun üçün. X plus 1 böyük bərabər mənfi 3, x böyük bərabər mənfi 4 olur. Yəni, D variant. 42-ci sual. Mənfi 1-4 parçasındakı ən böyük qiyməti ilə ən kiçik qiymətinin fərqini soruşur. Bunun üçün əvvəlcə bu funksiyanın törəməsini tapırıq. 3x kubun törəməsi bizə verəcək 9x kvadrat, çıxılsın 18x və törəməsini 0-ə bərabər edirik böhran nöqtəsini tapmaq üçün. Hər tərəf 9-a bölsə x kvadrat çıx 2x bərabər 0-ə, x vurulsun x minus 2 bərabər 0, x bir dəfə bərabər olur 0-ə və x 2-də bərabər olur 2-ə. Gördüyümüz kimi aldığımız ev qiymətlərin hər ikisi bu aralığa daxildir. Deməli, bir dəfə x-in yerinə 0 qoyub hesablayacaq. Bir dəfə x-in yerinə 2 qoyub hesablayırıq. Bir dəfə x-in yerinə mənfi 1 qoyub hesablayırıq, çünki sərhəd qiymətidir. Bir dəfə isə x-in yerinə 4 qoyub hesablayırıq, çünki o da sərhəd qiymətləridir. X-in yerinə 0 qoyanda ədədimiz bizə verəcək 2. X-in yerinə 2 qoyduqda
24 çıxılsın, 36 üstə gəlsin 2, bərabərdir mənfi 10-a. X-in yerinə mənfi 1 qoyub hesabladıqda, mənfi 3 çıxılsın, 9 üstə gəlsin 2, cavab olacaq mənfi 10. Və X-in yerinə 4 qoyub hesabladıqda, 64 vurulsun 3, 192 çıxılsın. 144 üstə gəlsin 2. Və bu da bərabərdir 50-yə. Və bizdən ən böyük qiymətlə ən kiçik qiymətin fərqini soruşur. Ən böyük qiymət 50, ən kiçik qiymət isə mənfi 10-dur. Bunların fərqi isə bizə verəcək 50 çıxılsın mənfi 10. Yəni 60. Cavab oldu A variantı. 43-cü suala baxırıq. Y bölünsün x bərabərdir 0 tam dövrdə 4. Dövrdə 4-ün əvəzinə 9-da 4 yazırıq və çarpazlayırıq. 4x bərabər olur 9y-ə və x də bərabər olur 2 tam 125y. Və bizə 2x minus 5y bərabər 4 verib, mənfi 4 daha doğrusu. X-in yerinə 2 tam 125y qoyduqda burada alınır 4 tam 10-da 5. Y çıxılsın 5y bərabər mənfi 4-ə. Buradan y bərabərdir. Müsbət 8 alırıq. Və müsbət 8-i burada yerinə qoyanda x bərabər olur. 2 tam %25 vurulsun 8 və bu da bərabərdir 18. Və bizdən y minus x-i soruşur. 18. Daha doğrusu 8 çıxılsın 18 bərabər mənfi 10-a. Yəni B variantı. 44-cü suala baxırıq indi. Bərabərsliyin ən böyük və ən kiçik tam həllərinin cəmini soruşur. Əvvəlcə x-in 0-dan böyük halına baxırıq. X 0-dan böyük olarsa 6 tam 3-də 1-in əvəzinə 3-də 19 yazırıq. Kiçikdir. Əgər x 0-dan böyük olarsa x-in moduldan özü çıxacaq, yəni işarəsi dəyişməyəcək və 11 tam 2 olduğu kimi qalır. Buradan gördüyümüz kimi x ən böyük 11 ola bilər. Ən kiçik isə 19 bölünsünüz, 6 tam 10-da 1 verir. Yəni, ən kiçik 7 ola bilər. Bir də x-in 0-dan kiçik halına baxırıq. X 0-dan kiçik olarsa əgər moduldan mənfi işarəndən çıxacaq və 11 tam 10-da 2. Hər tərəfə mənfi 1-ə vursaq, x böyükdür, 11 tam 10-da 2 böyükdür. 3-də 19 olacaq və gördüyümüz kimi x 11-10-da 2-dən böyük olub, 6-10-da 1-dən kiçik ola bilməz. Deməli, bunun həlli yoxdur. Bizdən də ən böyük və ən kiçik qiymətlərin tam kimi həllərinin cəmini soruşurdu. Daha doğrusu, burada kiçik bir səhvə yol verdim. 3-də 19 kiçikdir mənfi x, kiçikdir 11 tam 10-da 2. Hər tərəfi mənfi 1-ə vursaq, x kiçikdir mənfi 11 tam 10-da 2 və o da kiçikdir mənfi 3-də 19 yazırıq. Buradan gördüyümüz kimi x-in ən kiçik qiyməti olacaq mənfi 11, daha doğrusu mənfi 12, ən böyük qiyməti isə mənfi 6 olacaq. Və bizdən x-in ən böyük və ən kiçik tam həllərinin cəmini soruşur. Ən böyük tam həlli gördüyümüz kimi mənfi 12. Ən kiçik tam həlli isə burada mənfi 11 olmalıdır, daha doğrusu səhv etmişəm. Ən böyük tam həlli mənfi 11, ən kiçik tam həlli. Ən böyük tam həlli müsbət 11, ən kiçik mənfi 11. Və bunların cəmi 0 verəcək, yəni Y variantı. 45-ci sual. Qiymətlər oblastını soruşur. Qiymətlər oblastını tapmaq üçün kökün altındakı ifadənin ən kiçik qiymətini tapmalıyıq, yəni N-i. Kökün altındakı ifadə mənfi x kvadrat plus 3x çıxılsın 2 verilib. N bərabərdir mənfi diskriminat bölünsün 4A-ya. Mənfi B kvadrat çıxılsın 4 asiya
Bölünsün 4 daha. B'ni bizə 3 verib, yəni 3'ün kvadratı 9 çıxılsın, 4 vurulsun mənfi 1, mənfi 4, vurulsun mənfi 2, o da edəcək, müsbət 8, 9 çıxılsın, 8 bölünsün, 4 vurulsun mənfi 1. Və bu da verəcək, mənfi 1 bölünsün, mənfi 4, yəni 0 tam %25. Deməli, kökün altının ən kiçik qiymətini 0 tam %25 tapdıq. Daha doğrusu, ən böyük qiymətini 0 tam %25 tapdıq. Yazırıq. Fx bərabərdir. 2 üstə gəlinsin. Kök altda 0 tam %25. Bu da edib 2 üstə gəlinsin. 0 tam onda 5 bərabərdir. 2 tam onda 5. Bunu da 5 bölü 2 kimi yaza bilərik. Gördüyümüz kimi, ən böyük qiymət 0 tam %25-dir və qarşısındakı işarə mənfi olduğuna görə kökün altındakı ifadə azalan funksiyadır. Əgər azalan funksiyadırsa, bunun ən kiçik qiyməti mənfi sonsuzluqdur, lakin kökün altında mənfi ifadənin qiyməti olmadığı üçün ən kiçik qiymətini 0 götürürük. Əgər kökün altı 0-a bərabər olarsa, fx bizə müsbət 2-ə bərabər olacaq. Yəni fx bərabər olacaq. 2 üstə gəlsin, kök altında 0 və bu da bizə müsbət 2 verir. Bizdən də bu aralığı soruşur, cavab olacaq Y variantı. 46-cı sual. Modul da ifadə bərabərdir eynisinə. Deməli, moduldakı ifadəmiz 0-dan böyük bərabərdir. Çünki əgər 0-dan kiçik bərabər olsa, mənfi işarə ilə eyni qiymətə bərabər olardı. Yazırıq x kvadrat 9x plus 18 böyük bərabər 0-dan. X çıxılsın 6 vurulsun. X minus 3 böyük bərabər 0. Buradan da gördüyümüz kimi x daxildir. Mənfi sonsuzluq 3. Birləşmə 6, müsbət sonsuzluq. Mənfi sonsuzluq 3, 6 müsbət sonsuzluq. Qapalı mötərizə bu arada. Cavab olacaq A variantı. 47-ci suala baxırıq indi. A bərabərdir aranjman 8-dən 4. Aranjmanı siz permütasiya kimi düşünə bilərsiniz. Hər ikisi eyni nəticəni verir. Aranjman 8-dən 4 bərabərdir 8 faktorial. Bölünsün 8 çıxılsın 4, yəni 4 faktorial. Bu da bizə verəcək 5 vur 6 vur 7 vur 8. B bərabərdir 8 faktorial. Və bizdən əkob AB bölünsün əbob AB-ni soruşur. Əkob AB bölünsün əbob AB. Buradan gördüyümüz kimi A ədədi B ədədinin bölənidir. Çünki A'da olan ədədlərin hər biri B'də var. B'nin qiyməti bizə 2 vur, 3 vur, 4 vur, 5 ta ki 8-ə qədər bütün rəqəmlərin hasılını verəcək. Bunların əkobu bizə verəcək B'ni, yəni 8 faktorialı. Əbobu isə bizə verəcək A'nı, yəni 5 vur, 6 vur, 7 vur, 8. Bu ifadədə bərabər olacaq 1 vur, 2 vur, 3 vur, 4-ə, yəni 24. Cavabı olacaq C variantı. 48-ci suala baxırıq. Bizə silindir verib. Bu bucağı verib 45 dərəcə. SD-ni bizə verib 2 və yan səthinin sahəsini soruşur. Əgər 45 dərəcədirsə, bura 90 dərəcə olduğu üçün, bura 2-dirsə, deməli, aşağı tərəfdə 2 olacaq və radius bərabər olacaq 1-ə. S-yan da bərabərdir. 2 pi r vurulsun h. 2 pi olduğu kimi qalır, radiusu 1 tapdıq, hündürlüyü isə 2-ə bərabərdir. Cavab da olacaq 4 pi. Yəni, D variantı. 49-cu sual. Tənliklərdən neçəsinin həqiqi ədədlər çoxluğunda həlli yoxdur? Məsələn, birinci. Z kvadrat minus 1 bərabər 0-a. Z kvadrat bərabər 1-ə. Buradan Z müsbət mənfi 1-ə bərabər olur. Yəni, bunun həlli var. İkinciyə baxıq. Z kvadrat plus 1 bərabər 0-a.
z kvadrat bərabər mənfi 1 və gördüyümüz kimi bunun həqiqi ədədlər çoxluğunda həlli yoxdur. Üçüncüyə baxırıq. Z kvadrat plus z plus 8 bərabər 0. Z kvadrat plus z bərabər 8 və bunda z daha doğrusu mənfi 8 z vurulsun. Z plus 1 bərabər mənfi 8 və gördüyümüz kimi bunun həlli ola bilər yəni. Deməli, bunun həqiqi ədədlər çoxluğunda həlli var. Dördüncüyə baxırıq. Z kvadrat minus 2z minus 8 bərabər 0-a. Z kvadrat minus 2z bərabər 8. Z vurulsun. Z minus 2 bərabərdir 8-ə. Gördüyümüz kimi bunun da həqiqi ədədlər çoxluğunda həlli var. Beşinciyə baxırıq. Z kvadrat plus 3 bərabər 0-a. Z kvadrat bərabər mənfi 3. Heç nəyin kvadratı mənfi ədədə verməz deyə. Həqiqi ədədlər çoxluğunda həlli yoxdur. Birincinin həlli olmadı, ikincinin həlli olmadı və beşincinin həlli olmadı. Cavabımız oldu D variantı 2 dənə. 50-ci sual. LC minus 2,8. Üstə gəlsin LC 0 tam 1000-də 1. Üstə 2,8. Hər ikisindən 2,8-i mötərizənin xaricinə atacaq olacaq 2,8 vurulsun. LC 1000. Üstə gəlinsin 2,8 vurulsun. LC 0-dan 1000-də 1. Hər ikisindən 2,8-i qarşıya atacaq. LC 1000. Üstə gəlinsin LC 0-dan 1000-də 1. Əgər hər ikisi eyni əsasdandırsa, bunları toplayanda 1000-i 0-dan 1000-də 1-ə vururduq. Yəni 2,8 vurulsun. LC 1000-i 0-dan 1000-də 1-ə vuranda bizə verəcək LC 1. LC 1 0-a bərabər olduğu üçün 2,8 vurulsun 0 bərabərdir 0-a. Yəni C variantı. Bu həllərin 2008 birin ikinci qrupun variantı A-sı da bitdi. Beləliklə.